də səbr etməli. Müsibətlərin müqabilini səbr etməli çox şey misal vermək olar. İnsanın malına ziyan dəyə, canına ziyan dəyə, Allah eləməsin, xəstəliyə düyün sorarlar və səhər və ilə axır, insan qırablar müqabilini inəsin, səmbir ömaşın ətdirsin. Mərhum şəhid Sani, Allah ruhun şad eləsin, İslamın böyük alimlərindən və müstəyidlərindən idi, böyük bir şəxsiyyət idi. Adı Zeynuddin idi, amma ləqəbi şəhid Sani'nin ikinci şəhid idi. Hətta o qədər böyük alimlərdən idi ki, onun bu dəqiqə kitabları, çox böyük kitablar yazıldı, onun bu dəqiqə kitabları, öz yazdığı kitabları bütün müstəyidlərin demək olar ki, masalüstü kitablarına çevrilirdi. O qədər böyük alimlərdəndir. Deyib, bugün həmən bu şəhid-i sani günlərin birində əyləşmişdi, elinlə məşğul idi, yazılmaqla məşğul idi. Bəziləri yazılar ki, tələbələrin dərs deyirdi. Digərlər buna xəbər verdilər ki, şəhid-i sani ki, aha, başın sağ olsun, oğlun dünyasını dəyişir. Deyir, şəhid-i sani bunu eşidən kimi heç bir reaksiya vermədi. Deyir, getdi, dərsini dedi, yazsın, yazdı, getdi, təzə libaslarını giyindi. Bu tələbədir ki, biz şaşdı ki, biz buna gəldik ki, aha, sənin oğlun dünyanı dəyişib, sən heç bir reaksiya vermədin. Deyir, getdim, soruşma, deyim, aha, baxı, niyə sən bu cür reaksiya vermədin? Deyir, axı, getdim, yaxınlaşdım şəhid-i sani, deyir, aha, axı, biz sən deyir, oğlun dünyanı dəyişib, sən qaça-qaçdan getirməkdən belə filan, sən bu cür belə sakit oldun. Deyir, şəhid-i sani dedi ki, məgər siz Quran oxumuyorsunuz ki, Allah-u Teala ki, insanlar bu maddə aləmdə başına gələn tüm bəlaların müqabilində əgər səbr eləsə, Allah üç dənə şey əta eləyər. Dedi, harada buyurub Allah? Dedi, Allah-u Teala bunun Bəqərə surəsinin 155-ci ayəsində buyurub. Əvzu billahi minəş şeytanir rəcim, bismillahirrahmanirrahim. Vələbdəvənnəkum bişəyi minələ xauf vələcu. Vələqsili minələ ənval, vələ ənfzu minəl thəmərəl bəşşiris sabiri. Allah-u Teala Quranın kəndə buyurur ki, mən insanları biraz qorxu ilə, biz onların qəlbinə qorxu salacaq. Biraz azlıqla, kasıbçılıqla, biraz onları var dövbətindən alacaq əlindən, başdan bir müsibət gətirəcəm, övrətlərini itirəcəklər, hər hansı bir müsibət gələməyəm onlarını inəyəcəm, imtihan eləyəcəm. Və ayın ardında buyurur ki, və bəşşiris sabirin, ya Peyğəmbər, o müsəlmanlara bəşarət ver ki, o kəslər ki, bu bütün başına gələn müsibətlərin qarşısında səbir ediblər, dözümlülük göstəriblər, Allah üsyan eləməyiblər, nə deyirlər onlar? Əlləzinə izə əsabətuxum musibə. Onlar başına gələn bu müsibətlərin qarşısında deyərlər. Qalu, deyərlər, innə lillah və innə iləyhi raciun. Biz hamımız Allah tərəfindən gəlmişik və biz ona tərəfdə qayıdacağıq. Yəni bu ayə bizə ona göstərir ki, sənin bu dünyada hər nəyin varsa kimindir? Allah-u Teala-ndır. Əgər bunu Allah-u Teala mənə inanət edib, bəxş edib veribsə, almağı da onun əlindədirsə, mənim onun müqabilini danışılan bir sözüm olmamalıdır. Alim buyurdu ki, bu ayənin davabında buyurur ki, Ulaikə əleyhim salavatun min Rabbihim və rəhmətun və ulaikə humul muhtədun. Ayənin davabında buyurur ki, biz ki sizi azlıqla, susuzluqla və digər şeylərlə biz sizi imtihan elədik, onlar səbr eləsinlər, buyurur ki, üç dənə şey əta eləyir Allah. Biri nə idi? Birincisi budur ki, Salavatun min Rabbihim. Allah tərəfindən onlara salavat və salam olur. Allah onları salamla qarşılayır. Və rəhmətun, Allah onları rəhmətlə qarşılayır. İnsan, mən ki sən qaratmışdım, sənə bu qədər naz nemət vermişdim. Sənin bunun müqabilində üsyan yoxun müsibətlərə düzdün, səbirlədün. İkinci sənə ətər edin budur ki, mənim sənin rəhmətin bağışlanmağın olacaq, şanın olacaq. Üçüncüsü də budur ki, və ulaika humul muhtədun. Onlardırlar nə? Hidayət olunmuş şəxslər. Bəs bir dənə səbirin müqabilində Allah insana əyət elədi. Üç dənə əyət elədi. Bir, Allahın rəhməti o insana yetişər. İkincisi, həmən kəs hidayət olunar qiyamətin günündə. Üçüncüsü də buyur ki, Allahın salavat və rəhməti olar insanın üzünə.